Bakı şəhərində koronavirusla bağlı mövcud vəziyyət nəzərə alınaraq küçə və prospektlərdə dezinfeksiya işləri davam edir. Belə ki, Bakı şəhər icra hakimiyyətinin strukturları tərəfindən cari ildə 4-cü, ölkədə ekspandemiya tədbirlərinin əvvəlindən isə artıq 22-ci dəfə paytaxtdakı əsas küçə, prospekt və yollarda kommunal təsərrüfat xidmətlərinin 40 ədəd xüsusi texnikası və 2000 nəfər əməkdaşı cəlb edilməklə xüsusi kimyəvi maddələrlə əlavə gücləndirilmiş dezinfeksiya işləri həyata keçirilir. Bu işlər paytaxtın əsas yolları ilə yanaşı qəsəbələrdə və yaşayış massivlərində də davam etdirilir. Həmçinin Bakı Şəhər Mənzil Kommunal Təsərrüfat Departamentinin balansında olan binalarda xüsusi qrafika uyğun olaraq departamentin əməkdaşları tərəfindən binaların həyətlərində, meydançalarda, ondan sonra idman qurğularında, burada yerləşən idman qurğularında, həmçinin məişət tullantılarının atıldığı konteyner meydançalarında da dezinfeksiya işləri davam etdirilir. Qeyd etmək istəyirəm ki, burada qəbul olunmuş maddələrin müəyyən toksikliyi vardır. Bunu nəzərə alaraq kütləvi informasiya vasitələri ilə əvvəlcədən vətəndaşlarımıza ciddi zərurət olmadığı təqdirdə küçəyə çıxmamaları barəsində məlumatları çatdırmışıq. Qeyd edək ki, gün ərzində mərkəzi küçələrlə yanaşı, paytaxtın qəsəbə və yaşayış massivlərindəki küçələrdə də dezinfeksiya işləri davam etdiriləcək.